Salam kanalımızın dəyərli izləyicilərimiz, xoş gəldiniz. Hər birinizi. Bu gün mən sizi Masazlı qəsəbəsində Cantapə deyilən ərazidə 2 sot torpaq sahəsində inşa edilmiş şəxsi tikili həyət evi ilə məsisi tanış edirəm. Dəyərli izləyicilərimiz, onda nəzərinizə çatdırım ki, evimizin də torpağı da tam mülkiyyətdir, qapçalıdır, birbaşa ipotekaya yararlı olan bir evdir. 142 nömrəli avtobus xəttinin 80-100 metr məsafəlində yerləşir. Yaxınlıqda məktəb, bağça, marketlər mövcuddur. Evimizin xarici görkəmli gördüyünüz kimi çardağına qədər vurulubdur. Həyətinə rahatlıqla 2-3 avtomobil daxil olur. Döşəmə, tam et döşəmədir gördüyünüz kimi. Dəyərliz əzizlərimiz, həyətində belə bir monokadır var. Onda nəzərinizə çatdırım ki, burada su daimidir, 24 saat gəlir. Bütün kommunikal -qa xətlər hamısı mövcuddur. Gördüyünüz kimi evimizin həyət yanı sahəsində irəliyən dəqiqələrdə evimizin qiyməti ilə məhsul tanış edəcəm. Kanalımıza abunə video verməyi unutmayın ki Yeni satsa çıxmış evlərlə birinci növbədə siz tanış ola biləsiniz. Gördüyünüz kimi evimizin sağ tərəfinə və sol tərəfinə rahatlıqla keçmək mümkündür. Burada da gördüyünüz kimi dəyərləndirəcəyimiz kombi aparatı quraşdırılıbdı. Kombi aparatının yeridir. Onu da nəzərinizə çatdırım ki, bir daha evimizdən əlavə olaraq yardımcı bir sahəmiz var ki, obyekt üçün yararlıdır. Buradan da mən sizə göstərdim 25 kvadratdır, market, gözəli salonu, haransa bir obyekt üçün əlverişli bir obyektdir hazırda fəaliyyət göstərmir, alıcı fəaliyyət göstərə bilər. Burdan da mən sizə göstərdim, evimizin sol tərəfindən də rahatlıqla keçmək mümkündür. Reşətkalarına qədər qoyulubdur. Çox hündür bir yerdə yerləşir, ərazı olaraq tam əladır ratsof da tam yaşayışlı olan evlədir. Gördüyünüz kimi su sayğacına, su xəttinə qədər çəkilib, qaz xətti, bütün kanal xətlər hamısı mövcuddur. Mərkəzi kanalizasiya sistemi tropuna qədər mövcuddur. Evimiz 6 daş kürsü üzərində inşa edilibdir. İndi isə evimizin içərisini mən sizə yaxından tanıdım. Pləkləklər də tam daşlarla döşənmədir, bəyansıqlarına qədər vurulubdur. Gördüyünüz kimi evimizin həyəti yanı sahəsidir. Evimizə giriş olan səmiz sol tərəfdə yerləşir bizim Geniş qonaq otağımız, 2 yataq otağımız, sanitar qovuşuğumuz və mətbəximiz. İlk öncə məsə evimizin qonaq otağı ilə tanış edeyim. Gördüyünüz kimi, dəyərliz izləyəzlərəm, geniş birə bir qonaq otağımızdır. Döşəməsi taxta döşəmədir, qapılar taxta qapılardır. Radiatorlarına qədər quraşdırılıbdır, pəncərəsi öz həyətinə baxır, optik internetə qədər mövcuddur. Buradan da mən sizə göstərəm. Dəyərlizəzəmiz evimizin də torpağında tam mülkiyyətdir. Gördüyünüz kimi evin də torpağında tam mülkiyyətdir. İpotekiyə yararlı olan bir evdir. Burası evimizin mətbəxidir. Gördüyünüz kimi dəyərlizəzəmiz geniş bir mətbəxi və stolsuq qoyub yerləşib nahar yeməyi, qot yemək etmək mümkündür. İndi isə digər otaqlarına məscid yaxınından tanış edim. Burda isə sağda bir otağımızdır. Qorundaq geniş gördüyünüz kimi dəyərlizəzəmiz günəş şığı otağımıza yetərincə düşür. Burda da bütün atapeynə xətləri çəkilibdir. Hamısı tam yaşanışlı olan bir evdir və sonuncu yataq otağımız. Dəyərlizəzəmiz on da nəzərinizə çatdırım ki, burada gördüyünüz bütün əşyalar qalır. Burası sonuncu yataq otağımızdır və sanitariya qovşağı, hamam otağı. Bütün aksiyalarına qədər quraşdırılıbdır, dəyərli izləyicilərimiz, evimizin qiyməti 72 min manatla satışa çıxılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə, videonu bəyənməyi unutmayın ki, yeni satışa çıxmış evlərlə birinci növbədə siz tanış ola biləsiniz.